Əli bəy, narahat olmayın, sizi aparıb kənarda çürüdəcəyik, evinizə qayıda bilərsiniz. Yox bir, necə yanı buraxacaq? Mən cəmaata nə deyirəm? Deyim ki, məni aparıb kənarda buraxdılar. Əli bəy, əsəbləşməyin, alın su üçün, sakitləşin. Siz necə polissiniz? Mənə zor tətbiq edin, vurun, vurun. Nə mal kimi baxırsınız, döyün məni, vurun məni, yıxın yerə. Atam, bu lap gicdi ki. Əli bəy, sizə qarşı zorakılıq olub? Olub. Çətini birinci dəfədir.